Rəşid Kamiloğlu. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun çox hörmətli qonaqlar, xanımlar və cənablar. Ey bu millətin tarixini, keçmişini çiynində gələcəyə daşıyanlar. Ürəkdən sizi salamlayıram. Böyük Allahın salamı olsun sizlərə deyirəm. Ona görə mən dedim ki, siz bu millətin keçmişini çiyninə alıb gələcəyə daşıyırsınız. Saz bu millətin keçmişidir. Aşıqlar keçmişi özündə cəm eləyəndir. Siz də onlara qiymət verib, diqqət verib onları gələcəyə daşıyanlarsınız. Eşq olsun sizlərə. Keçmişini görməyənin gələcəyi kör olar deyiblər. Eşq olsun bu millətə. Mən öncə Azəri ürəkdən təbrik eləyirəm. Bilirsənmi, o insan xoşbəxtlik ümumiyyətlə həyatda ani bir şeydir. Gəlir, gedir. Mən bugün xoşbəxtəm. Niyə xoşbəxtəm? Ona görə ki, bu millətimi min illərdir yaşadan və min illərdir yaşadacaq və heç bir millət tərəfindən təcavüzə uğramayacaq bir alətlə, bir silahla deyərəm mən, bir yerdəyik, bir aradayıq və onun təntənəsinə toplaşmışıq. Özü də Azər kimi, Azərbaycanın ilk 4 hərfini adında daşıyan bir oğlan kimi bir aşığın gecəsinə toplaşmışıq. Bax, bu xoşbəxtlikdir. Mən bugün xoşbəxtəm. Bilmirəm, 1 saat çəkəcək, 5 saat, 5 saat çəkəcək. Xoşbəxtəm və inanın bu məclisə gələndə, üzr istəyirəm Nazilə. Bizə 3 dəqiqə veriblər, ikisini danışdım. İnanın bu məclisə gələndəcə qələmə aldığım bir şeiri deyim, amma bilmirəm ona şeir demək olar. Ürəyimin səsini demək istəyirəm. Sanki, Azər, mən sazsız şeir demirəm. Yanıma gəl qadınam sən. Sanki bülbül dilə gəlir Aşıq Azər oxuyanda. Saz özü də heyrətlənir Aşıq Azər oxuyanda. Səsi səsdöy şəlalədir. Azər kələm saz lələdir. Ürəyimə o dələdir Aşıq Azər oxuyanda. Öz yolumdan saxlar məni, haraylıyar dağlar məni, ürəyimdən dağlar məni Aşıq Azər oxuyanda. Arzu eləyirəm Aşıq Azərin səsi qoy düşmənlərimizi dağlasın inşallah. Məni susturan da, dindirən də sən. Sinələr üstündə naz eylə, naz, naz. Məni ağladan da, güldürən də sən. Ey boyu sürahi, beli incə saz. Sənin qüdrətindir məni yaşadan. Varlığın ayırır pisi yaxşıdan. Niyə yoxdur sənin tayın, yaşıdın? De, nə doğulubdu səndən öncə saz? Səndə bir tilsim var, söylə nə işdir? Səni yaradanın yeri behiştdir. Çəmənlər donunu daim dəyişdi. Ey gülü solmayan zərif, gönçə saz. Dağların qarı da əridi getdi. Yarpaqlar torpaqda çürüdü getdi. Dinsizlər yanından yeridi getdi. Sən Tanrı bəxş edən nursan, məncə saz. Ey boyu sürahi, beli incə saz. Bir dağ əhlinin Səlim sinə dəftər yazır ki, bir dağ əhlinin dağ sinəsində anası zahu təşmələrsən, ay saz. Nə hikmət vardı ki, sənin səsində könlümü odlara bələrsən, ay saz. Zilini meydana çağır, bəmin oddanar. Sənin hər ləhcəndə ürək dadlanar. Xəyal pərvazlanar, könül şadlanar, elə ki sən vəzdə gələrsən, ay saz. Səlim tək sinəndə var sevda Yusud. Sənin meydanında nə kəmal, nə ud. Gah dəhddi kərəmsən, gah Dədə Qorqud. Nələrsən, nələrsən, nələrsən ay saz. Bir dağ əhlinin dağ sinəsində Anası zahı.